neçə vaxtı ki danışmıram özümdən. Məni gözləyirmişəm özümdən. İçimə içimə atdığım treklər albom kimi axdı gözümdən. Sənə görə necə darıxıb üzülürəm, çözüm axtarıram hələ də özümdən. Gözümdən düşdüyünü sananlar güyəkinə bax qalxdı gözümdə. Mən neçinə belə etmədən yoruldum və yenə səni sevməyə məcbur oldum. 4 il sənə mən bayatlar oxudum. Rıza Eldar Mansurovdu. Rızanın düşüncə tərzi noldu. Güya lapı laqi kəsti noldu. Bakı dövlətə ərinib getmir, amala bir də görəcəm məzun oldu. Səhər 6-dır, yuxu mərşə çəkilib. 6 tanış atıb nəşə şəkli. Sənlə danışanda nəşə çəkirdim. 6 aydırıza nəşə çəkmir. Bu bəlkə təsirdir, bəlkə təklif. Təkcə təksirim, bəlkə təklik. 6 aydırıza nəşə çəkmir. Sən yenə yaz mənə, bəlkə çəkdim. Məni dinləyib axtarırlar, bu boş-boş qızlar vaxt alırlar. Rədd olmaqları bir hərəkətimlədir. Yəni o yataqdan qalxmağımla, mən axmağam, baxma saqqalığıma. Saqqalım var yataq halında. Bir müddət sonra universə gələrəm, bax o gün görüşər yaxcalımda. Hələ də gedirim məncə dərsə və jurnalist olsa məncə əhsən. Sən məni belə dərk etməsən də məqaləndə məni dərc edərsən. Gücüm də sənsən, düşüncələrsən. Mən sevərəm, sən dincələrsən. Kaş 30 il sonra təkcə gəlsə yenə qocalıb sevərəm gəncə əvvəslə. Gecələr məni dərnə çəkər. Ya keçə, ya da qərb olacam. Gecədən bəri həmdə təkəm. Gələ bilməsə cədn olacaq. Gecələr məni dərnə çəkər. Ya keçər, ya da qərb olacam. Gecədən bəri həmdə təkəm. Gələ bilməsə cədn olacaq. Bu məqsəd yazıb, nə qədər? Qantasın.